dəfə sizi Kristal Abşeronun satış mərkəzi ilə və ümumiyyətlə burada istifadə edilən materiallarla tanış eləmək istəyirəm. Gələcəkdə bax belə bir park salınacaq, görürsünüz. Və burada ticarət mərkəzi olacaq, kinoteatrlar və əyləncə mərkəzi olacaq, restoran, kafe, uşaq oyun meydançası, fəvvarələr, 14 mərtəbəli yaşayış binaları indiki tikilənlərdən əlavə nəzərdə tutulubdur. Bax bura satış mərkəzidir. Yaxınlaşır insanlar, məlumat alırlar. Biz də yaxınlaşaq. Mane olmuruq ki sizə. Lap yaxşı. Siz sağ olun. Reklamdan sonra mı gəldiniz? Siz reklamdan sonra bəli, siz göstərdiniz televizorda. Biz ondan nə deyim, əlaqədar gəlmişik ev almağa. Aha, lap yaxşı. Bəyənirsinizmi? Çox bəyənirəm. Sərf eləyirmi qiymət? Sərf eləyir bəli. Bax Kristal Abşeronda sizi nə cəlb elədi? Bilirsiniz, onun şərtlərinin hamısı şəxsən məni qane elədi. Bir də ki, reklam sizlərsən göstərmisiniz. Baxdım orada mənzillərə, nə tər deyim, içinin bütün hər təmiri, sənədləri düzgün olmağı, kupçaya qədər göstərdiniz ki, bax evin görürsüz sənədi var. Bu yaxından bizim gözəl aktrisamıza ev təqdim elədiniz. Tinzayla xanıma, bəli, mən çox sevindim. Çox sağ olun, xeyirxahsınız. Allah sizin o bir balanızı xoşbəxt. Çox təşəkkür eləyirəm. Çox sağ olun, minnətdaram. Xeyirxah insansınız. Bəlkə də sizin danışığınız, sizin ola bilər o təbliğiniz bizi doğrudan da Təşəkkür eləyirəm. Təşəkkür eləyirəm. Amma heç peşman olmayacaqsınız. Buna %100 əminəm. Niyə seçsinlər insanlar Kristal Abşeronu? Ən birinci növbədə ona görə ki, Kristal Abşeron sadiq şirkətdir, tikinti şirkətidir. Yəni bizdə yaşayış olan binalarımız var, özünüz də gördünüz, çəkdiniz. Birinci növbədə sakinlərimiz bizdən razıdırlar və ətrafa da bizim haqda müsbət fikirlər yayırlar. Mənzillərdə istifadə olunan tikinti materiallarını təqdim eləyim. Bizim aboylar çox keyfiyyətlidir. İtaliya istehsalıdır. Başqa boylardan fərqi ondadır ki, boyları, enləri böyükdür. Evlərdə dizayn yaratmağa və keyfiyyətə müsbət təsir göstərir. İnsanların tez-tez şikayət elədiyi santexnika materialları, hansı ki sudur, krandır, duşdur, sonra kafel metlaqdır. Bax bunlar haradır, keyfiyyəti haradır? Simistellərdir, krantlardır, aksesuarların hər biri Türkiyənin tanınmış firması Ecə firmasınındır. Keyfiyyəti yüksək dərəcədədir. İspaniya istehsalıdır kafellərimiz. Bunun dekorları da var, sadələri də var. Ha, belə dekorativlər də var, bu deyil ha? Aha. Bu mebel arasıdır. Aha, mətbəx mebelinin arası. Mətbəx mebelinin arasıdır və hamamlarda eyni saya sistemindən istifadə eləmirik. Yəni orada dekorlar da, bəli. Ayrıcılar. Bəli, bu Bunlar haranın istehsalıdır? Kulça tellərimizdə hamısı keyfiyyətinə qarant verilir. Türkiyə istehsalıdır. Ələxüsus seçilir bizim parketlər. Taxta məhsuludur. Üzərisi tam haşiyələnmiş, yəni laklanmış formadadır. İndoneziya istehsalıdır. Suya davamlıdır. Belə borulardan bunlar haranın istehsalıdır? Bunlar hamamlarda, otoplenlarda, otaqlarda istifadə olunur. Yəni su qovşaqlarını çəkəndə bunlar da Türkiyənin Firat firmasının istehsalıdır. Şunurlarınız, Bəli, yəni onlar da bunlar hamısı hamısı Türkiyə- keyfiyyətlidir. Bəli, bəli, hamısı Türkiyə Adətən istehsalıdır. insanlar altyapı, yəni işin altında gəlib üstünü görürlər də. Altında nələr var onu görə bilmirlər. Onlar çox keyfiyyətli olmalıdır ki, nə partlamalar, istilik sistemidir, gəlir axır bax bunlar olmasın. Gördüyünüz kimi Kristal Abşeronun mənzillərində istifadə olunan materialların keyfiyyətini sizə təqdim elədik. İki xanım gəlibdi, alıcı kimi gəlmisinizsə, mənzillərlə maraqlanmağa gəlmisiniz. Bəli, qızıma ev almışam. Keçən il avqust ayında müqavilə bağladıq. Çox şükür evimiz hazırdır, avqustda köçəcək inşallah. Dedikləri kimi bütün hər şey yüksək səviyyədə. Bəyəndiniz. Bəli, çox sağ olsunlar, çox razıyıq. Xeyri ilə oturasınız. Digər bir ailə də var, hansı ki mənzil almağa gəlib Kristal Abşerondan. Reklamdan sonra gəldiniz. Bəli, reklamı gördük, gəldik. Nə çox sizi cəlb elədi diqqətinizi? Proyekt, sonra təmiri, görünüşü, hər şey çox gözəldir. İnsanlar niyə Kristal Abşeronu seçsin? Etibarlıdır ən əsası. Ən əsası sənədləriniz də olacaq. Hə. Etibarlıdır hər şeyi, hə, düzdür. Çıxarışla təmin olunduğuna görə, qazı, suyu, ümumi istilik sistemi olduğuna görə Kristal Abşeronu seçir. Yəni bu qədər asandır məsələ. Ona görə də sizin də seçiminiz Kristal Abşeron olsun. Çünki Kristal Abşeronun mənzilləri həqiqətən də keyfiyyətli və yaşamağa dəyər.